Fransa prezidenti Emmanuel Macron'un Azərbaycan və Ermənistana səfər edəcəyi gözlənilir. Muğan TV xəbər verir ki, bu barədə erməni Telegram kanalları məlumat yayıb. 9-10 sentyabr tarixində nəzərdə tutulduğu bildirilən səfər zamanı Macron əvvəl Ermənistana, sonra isə Azərbaycana gələcək. Qeyd edək ki, səfərlə bağlı hələlik rəsmi məlumat açıqlanmayıb. Röya Ağayeva, Cavid Əhmədov, Muğan TV.